Ukrayna Silahlı Qüvvələrinin tərkibində işğalçılara qarşı vuruşan Xarici Legionun Çexiyalı döyüşçülərinin döyüş görüntüləri yayılıb. Telegram kanallarında yayılan kadrlarda Çexiyalı əskərlərin meşə masivində düşmənə ateş açaraq irəlilədiyi görüntülənir. Sözü gedən görüntüləri təqdim edirik. Ходим. Vámonos, vámonos, salimos, salimos. Vete ahora. Торти, чисто, сюда, Басор, туда, туда, туда. А там тоже, позор, позор, и налево, и направо. Иди, иди. Мы тут так пришли нормально утром. Ну, я знаю, я тоже.